Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycan-Ermənistan sərhəddində baş verən atışma nəticəsində Ermənistanın 4 hərbiçisi ölüb, bir nəfər isə yaralanıb. News24 AZ Raparaka istinadən xəbər verir ki, bu barədə Ermənistan Parlamentinin Müdafiə və Milli Təhlükəsizlik Komissiyasının sədri Andranik Koçaryan məlumat verib. Qeyd edək ki, fevralın 12-də Azərbaycan-Ermənistan şərti dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Dövlət Sərhəd Xidmətinin Sərhəd Qoşunlarının Zəngilan rayonunun Kollu Quşlaq kəndi ərazisində yerləşən mövqeyinə Ermənistan Silahlı Qüvvələrinin Kafan rayonunun Nirkin Ant yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeyindən açılan ateş nəticəsində Azərbaycanlı hərbi qulluqçu yaralanıb. Dövlət Sərhəd Xidmətinin bölmələri fevralın 13-də Ermənistan Silahlı Qüvvələrinin dünən törətdikləri təxribata cavab olaraq qisas əməliyyatı keçirib.